Çantadan alsana. Balıkçarla bak, balıkçarla bak. Ona göre de bu çantada bunlara eşler kaldı. Hamısı yandırıra bak, hamısı yandırıra. Yani bizlerden 30 yıl burada olup bulan çok parçak bizden. Kim inanardı ki biz yani bakıcı yüzünde burası ha. Yani kim inanır, hiç kim. Arada bir kamuoyu olayım zaten tecahidin ama buralar da. Bəli, bəli, bəli. Traktör üstə çəkək, yolu çəkək. Əsafi o, yola çan. Bax, qaynı oğlum. Yəni görə də biz müharizə elədik, gedirik. Bəli. İnşallah ordumuz gəlir. İnşallah. Allahın cömaliyyə. Yazlarına bax, şəhərdə yazlarına bax. Sədəb bizim idi, bizim də olmalıydı. Almalarına da bax. Hər şeylə bax. Spot edib, qov, qaça bilir. Bax, amara bax,